Ermənistanı zəiflətmək üçün müxtəlif yollardan istifadə etdik və bütün bu yollar ictimaiyyətə təqdim edilirdi. Biz heç nəyi hansısa məxfi formatda etməmişdik. Demişdim ki, təcrid edəcəyik, etdik. Neft kəmərləri, qaz kəmərləri, nəqliyyat yolları, telekommunikasiya xətləri, elektroenergetika layihələri Ermənistandan yan keçdi. Ermənistan mümkün olan gəlirlərdən məhrum edildi. Bu sözləri Prezident İlham Əliyev xalqa etdiyi müraciətində deyib. Digər tərəfdən beynəlxalq arenada Ermənistanı ifşa etmək, onların işğalçılıq siyasətini dünya ictimaiyyətinə çatdırmaq başlıca vəzifələrimizdən biri idi və buna nail olduq. Son 17 il ərzində bütün demək olar ki, aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyən qərar qətnamələr qəbul ediblər. BMT Baş Assambleyası, hətta Avropa Şurası və Avropa Parlamenti kimi hər zaman anti-Azərbaycan mövqeyində dayanan təşkilatlar da məcbur olub, həqiqəti əks etdirən münaqişə ilə bağlı qətnamələr qəbul etmişlər. Biz qoşulmama hərəkatına üzv olduq. O vaxt yadımdadır, bəziləri bunu səhv addım kimi qiymətləndirirdi. Məncə, mən bilirəm ki, bu düzgün addım idi və dərhal üzv olan kimi qətnamə qəbul elətdirdik 120 ölkənin dəstəyi ilə. Münaqişə ilə bağlı bizim maraqlarımıza xidmət edən qətnaməni və bugün qoşulmama hərəkatının sədri kimi öz sözümüzü dünya miqyasında deyirik və onu da bir də demək istəyirəm ki, müharibə zamanı BMT Təhlükəsizlik Şurasında münaqişə ilə bağlı bizə sərf eləməyən qərəzli anti-Azərbaycan təşəbbüslərinin qarşısının alınmasında qoşulmama hərəkatı na üç ölkələr öz sözünü dedi. Bu təşəbbüs baş tutmadı. Biz İslam Əməkdaşlıq Təşkilatı ilə sıx əlaqələr qurduq. Tarixdə bugün bu əlaqələr ən yüksək zirvədədir və İslam Əməkdaşlıq Təşkilatı bu münaqişə ilə bağlı düzgün həqiqəti əks etdirən, beynəlxalq hüququ əks etdirən qətnamələr qəbul etdi. Biz müsəlman ölkələri ilə təmaslar əsnasında onlara erməni vəhşilikləri haqqında məlumat çatdırırdı. Dağıdılmış, təhkir edilmiş məscidlərin şəkillərini mən öz həmkarlarıma göstərmişdim. Və sual verirdim ki, necə bundan sonra siz bu ölkə ilə əlaqələr qurursunuz? Necə sonra bu şəkilləri görəndən sonra siz onlarla görüşürsünüz, onların əlini sıxırsınız? Axı bütün bu vəhşiliklər təkcə bizə qarşı yox, bütün müsəlman aləminə edilən cinayətdir. Biz regionda qonşu ölkələrlə sıx münasibətlər qurduq. Çünki əvvəllər nədənsə hesab olunurdu ki, regionda Azərbaycanın ənənəvi müttəfiqləri var və Ermənistanın ənənəvi müttəfiqləri var. Biz bu konsepsiyanı darmadağın etdik. Bugün bizim qonşularımızın hamısı bizim yaxın dostlarımızdır. Bizim bütün qonşularımızla həm iki tərəfli, həm üç tərəfli formatda çox gözəl əməkdaşlıq var. Azərbaycan, Gürcüstan, Türkiyə üç tərəfli formatı var. Azərbaycan, İran, Türkiyə üç tərəfli formatı var. Azərbaycan, İran, Rusiya üç tərəfli formatı var. Ermənistanın hər hansı bir ölkələrlə bu formatı var mı? Yoxdur. Bu, bizim siyasətimizin düzgün olmasının bariz nümunəsidir. Biz Ermənistanı onların uzun illər saydıqları dayaq nöqtələrindən məhrum etdik. Çünki siyasətimizi düzgün qurmuşuq. Hər zaman öz siyasətimizi açıq aparmışıq. Heç bir ölkəyə qarşı, heç bir avantyurada yer almamışıq. Demişdim ki, Azərbaycan ərazisindən heç bir ölkəyə qarşı, o cümlədən ilk növbətə qonşulara qarşı heç bir təhribat xarakterli addım təşəbbüs olmayacaq. Və beləliklə hörmət qazanmışıq dünyada, regionda, qonşular arasında və ölkəmizi gücləndirmişik.
Və bizimlə hesablaşmağa başlamışlar. Bizim sözümüzə inanırdılar və inanırlar. Həmişə demişəm, sözüm imzam qədər qüvvətlidir.